dostlar, belə bir diagnostika mərkəzi var Nobel prospektində. Gəlirsiniz, pulunuzu ödəyirsiniz, maşının motorundan tutmuş rənginə qədər, asqı sisteminə qədər hər şeyi yoxlayırlar və siz yəni avtomobili alarkən nə aldığınızı başa düşürsünüz. Aldatmırlar, yəni yəqin ki. Çünki bəzi vaxt ustaların yanına gedəndə göz qaş edirlər alvericilər. Onlar deyirlər ki, superdir maşın ustalar. Amma burada diagnostika edirlər bunu. Yəni bax görürsüz asqı sistemini, nə bilim əyləc sistemini, hamısını diagnostika edib sizə konkret maşın problemlərini deyirlər. Vurulub, əyilib, əzilib, rənglənib, nə bilim. Mühərrik, sürətlər qutusu və deməli hər şey demək olar ki. Avtomobil gəldi, qismət olsa bunu alacaq. İndi onu sınaq edəcəklər ki, nə problemi var. Avtomobili qoydular diagnostikaya, görək nə olur. C3 standartı ilə 530 yağ. C3 Asiya standartı. Amortizator sisteminin yoxlanması. Birinci o təkər yoxlanılır, sonra bu təkər yoxlanılır. Az öncə də əyləc sistemini yoxladılar. Siz kamerada görməyə bilərsiniz FPS-ə görə, amma təkər vibrasiya verdi və kompüter onu qeyd edir. Adi yol polisində olan şey kimi, test kimi. İndi nəyini yiyəcəklər? Əyləciləri yoxladılar. Avtomobili bağladılar ki, uçub gedməsin. İndi onun at gücünü yoxlayacaqlar. Əvvəli stentləri mən kinoda görmüşdüm ancaq. Ventilyatoru qoyublar bura. Sən görmüşsən şeylərdə göstərilə, yoxlayanda çıxır stenddən gedir maşın. Eləməli nə olur? Son, indi bizə yazılı nəticə verəcəklər. Bax, servisin adı budur. After Experience. Deməli o tərəfdə Xəzər çividir və bu da Nargiliyə gedən yolda Lukoilun içində. Kimə lazım olsa yaralansın. Reklam deyil, sadəcə belə know-how mən bildiyimə görə ölkədə yoxdur. Ona görə də avtomobili alırsınızsa
Deməli 60 manatlıq, 100 manatlıq və full VIP 140 manatlıq paketləri var. Gəlib burada hər şeyi yoxlaya bilərsiniz. Son nəticədə belə bir testin nəticələrini verirlər. İmtahandan keçmisiniz yoxsa yox. Avtomobildə turbo şlanqında sızma var. Yəni xamut buraxıb, arxa baqaj sökülüb. Onaycan deyirlər ki, arxa baqaj aslında çıxıb taxılıb yerinə. Arxa nakladkalar zəifdir. Motorun performansı 85%. At gücü 148 olmalıydı, 128 at gücü qalıb, atların bəziləri ölüb. Bir də arxa ışıqlar yanmır. Bir də deməli əl əyləcini, yəni ruçnoy tormuzun əyləc qəlibləri keçinib, onları dəyişmək lazımdır. Ümumiyyətlə, yəni belə bir maşın ideal vəziyyətdədir. Boyanmış yerlərdə super boyanıb, yəni çox da püskündə deyil. Dostlar, məncə 140 manat itirmək daha sərfəlidir, nəinki sonra problemlər görmək. Heç bir elektron problemi yoxdur maşında. Maşın salonunda işləməyən bir şey, arxa sol şüşənin düyməsində ilişmə var. Yəni belə, bu qədər. Bu da maşın özü. Dəf kimi bir aydır Koreyadan gəlib.